şair, yazıcı Sayman Aruz və xanımı Eliza İsmailova. Həftənin sevgi nağılına seçilən qəhrəmanları məhz onlar oldu. Sayman Aruzun yaradıcılıq nümunələrindən olan Məhdi Azadı, Şəms, Yarpaq, Yaşmaq, Günəş adlı əsərləri jurnal və qəzetlərdə çap olunub. 2001-2009-cu illərdə İran İslam Respublikasında keçirilən şeir festivalında birinci yerə layiq görülüb. Dünya Azərbaycanlıları Yazarlar Qurumunun təsisçisi və rəhbəridir. Xanımı Eliza İsmailova isə 2002-2012-ci illərdə Dünya Azərbaycanlıların Əlaqələndirmə Şurasının icraçı direktor vəzifəsində çalışıb. Hazırda Bakı Dövlət Universitetində çalışır. Cütlüyün Sibel adlı bir qız övladı var. Hər ikinizi salamlayıram, xoş gəlmişsiniz, sevgi nağılındayıq. Bilmirəm, xəbərimiz var ya yoxdur. Sevgi nağılında olan hər bir qəhrəmanlarımız öz sevgi hikayəsini danışırlar. Sayman bəy, Eliza xanım, sizin də yəqin ki, bizə danışacaq bir hikayəniz var. Hansı ki, 6 il əvvəl siz ailə qurmuşsunuz, fərq etmirəmsə. Amma bu ailə qurmamışdan qabaq tanış olmuşsunuz, bunun bir maraqlı danışılacaq əhvalatı var və xüsusilə şairlə sevgi. Biz 2009-cu il noyabrın 21-i ailə qurmuşuq. Və maraqlı burdadır ki, bizdə iş yoldaşında biz iş yerində tanış olduq. Eliza xanım mən işlədiyim yerdə bizim rəhbərimiz idi. Dünya Azərbaycanlıların Əlaqələndirmə Şurasının icraçı direktoru idi Eliza xanım. Biz də təsadüf belə oldu ki, gəldik orada işlədik. Və orada Eliza xanımla tanış olduq. Ətraf dostların hamısı belə məsləhət görürdülər ki, biz bir yerdə olsaq yaxşı olar. Və mən deyərdim ki, mən çox sevdirəm ki, Eliza xanımla ilə qurmuşam. Eliza xanım çox ciddi insandır, çox sədaqətli, vəfalı insandır, çox yaxşı anadır. Həm öz evladına, həm də mənə. Necə ki, damına söz qalmayacaq. Əslində necə gözəl hissdir ki, həyat yoldaşınız sizin haqqınızda belə gözəl kəlmələr deyir. Əslində kişilər belədir. Kişilər təkcə mənə ilə gəlir ki, təkcə özünə həyat yoldaşı, həm də ana axtarır bəzən. Mən ilə düşünürəm. Amma bizim verilişdə qonaqlarımız çox olub, heç də düşünmürəm ki, qadınlarını bu qədər tərifləyən qonaqlar çox az gördüm. Mən ondan başlayayım ki, ümumiyyətlə, hər bir qızın, xanımın istər-istəməz həyatda öz gələcək həyatının yolunu davam elətdirəcək bir profil yaradır özü üçün, bir ideal yaradır və gözləyir o idealı ki, nə vaxt onun qarşısına çıxacaq. Bu mənim üçün də belə deyim ki, bir düzdür ki, ilk əvvəllər o qədər həyatımda, bilmirəm, ixtisasımdan ya kiçik yaşımdan mən daha çox riyazi elmlərə bağlıydım və elə ilk təhsilimlə, yəni ali təhsilimin birinci ali təhsilimdə riyaziyyatçı olmuşdum, rəqəmlərlə çox oynayırdım və demək olar ki, ədəbi mühitdən bir addım kənardaydım. Ona görə də o axtardığım ideal, formalaşdırdığım o insan profili mənim üçün o kiçik yaşımda, tez yaşımda formalaşmadı. Ona görə də bu həyat mənim üçün nə vaxt oldu? İş devrimdə. İş devrimdə günlərin bir günündə bir də gördüm ki, bir bizim ağatlı, bəli, mənim o xəyalımdakı ağatlı oğlan bizim iş ofisinin qapısını açır və gəlir. Demək olar ki, düzdür ki, ilk baxışdan adamın gözü nəyi necə tutursa, o cürdə qalır. Mənim üçün bir şeyi əlavə eləyim ki, Sayman bəy də baxmayaraq ki, o zahirən belə biraz ciddi görsənir, biraz deyəndə mənim üçün ciddi görsənir, şair olmuş olsa da o qəlbinin kövrəkliyi, yazdığı şeirlər, nəsirlər onu tamam başqa ürəyin, böyük bir ürəyin sahibi olmasından irəli gəlir. Amma mən ilk dəfə onu görəndə ciddi gördüm. Bizim belə yaxınlaşmağımız bir-birimizə mənə hansı bəhanə ilə ki, məndən hansısa yolu geçsin. Deyir, bilirsiniz, bu filarmoniya tərəfdə bir yer var, mən amma oranı bilmirəm ki, hara ilə getmək lazım.
Ha, birinci dəfədir. Ha, mən burada biri. Sonra mənə bəlli olur ki, sən demə bu Bakını məndən daha yaxşı tanıyır. Sadəcə bəhanə. Sadəcə bəhanə axtarır. Yəni, əslində bəhanələrdir və yaxud da biz deyirik ki, təsadüflərdir. Bunlar hamısı Allah Taalanın təbiət, insan, bütövlükdə cəmiyyətin içərisində çox xaotik hərəkətlərin içərisində nədir, zərurətdən doğur. Yəni, əslində bizim bugünkü ailə birliyimiz, mən belə hesab eləyirəm ki, Allah Taalanın bizə qoyduğu o zəruri elementlərin birliyindən formalaşır. Saymanla mən tanış olmuşam Yaxçılar Birliyində, o buraya işə gələndən sonra biz onunla tanış olduq. Sonra belə oldu ki, Sayman belə yaxşı oğlan kimi bildim ki, ona görə də mənim ətrafımda oldu. Sonra ondan başladıq ki, biz ki, deməli, mən idmana gedirdim, Sayman qoşuldu mən idmana. Biz də işdən sonra həftədə 3-4 dəfə vaxtımız idmanda bərabər getdi. Onun ilə də bizim bir balaca da yaxınlığımız daha oldu. Sonra ailəsini tanıdım, sonra valideynlərini tanıdım, qardaşım, bacısını tanıdım. Bunlar hamısı etapla belə oldu. Yaxşı olmaq olmağında odur ki, mən Saymanın özündən o yaracığı çox xoşuma gəlir. Yaracığı o qədər üstünləyir ki, ona görə yaxşı olmaq öz yerində, ancaq yaracılıq onun yaxşı olmağın daha da üstünləyir. Çox maşallah yaracılı oğlandır, yaxşı. Baxıram onun axır vaxtlar, o verilişlərinə və çox xoşuma gəlir. Həddən artıq xoşuma gəlir. Deməli, Simon'la mən təsadüfən tanış olmuşam bir tədbirdə. O mənə öz kitabını bağışladı, 100 il inqilab. Onu oxuyandan sonra onunla zəngləşdik. Tez-tez ondan sonra başladıq görüşməyə. Demək olar ki, 5-6 ildir də. Evlərinə də getmişəm. Onlar bizə gəlir. Yəni, yoldaşıyla, balaca qızına. Deməli, Sayman yoldaşı Eyzə xanım çox yaxşı insandır, qonaqpərvərdir. Şamaxıda doğmuşam onların evlərində. Bir yerdə biz çoxdur, az günlərdir, bir yerdə qeyd edirik. Eyzə xanım, baxın, şairlər adətən həssas olurlar, kövrək olurlar. Sayman bəy də ailə qurmamışdan öncə, yəni çoxmu fikirləşdiniz ki, yəni, şairlə ailə qurmaq biraz çətinlikləri ola bilər, onu hər an başa düşmək lazımdır? Yox, düşün, mən etiraf edeyim ki, mən onun, baxmayaraq ki, biz evlilikimizdən qabaq bir kitabın redaktor eləmişdim artıq, ona yəni, bir növ şairdən daha çox mən onu siyasətçi, ictimai bir insan kimi görürdüm. Çünki onun yazdıqları şeirlərin hamısı bu dövrün, zamanın əks elətdiyi problemləri üzə çıxardırdı. Söz yoxdur ki, o şeirlərin içərisində məhəbbət şeirləri də var idi. Yenə də dediyim kimi, bunlar hamısı mənə əslində həyatın o reallıqların kimi qəbul edirdim, görünürdü. Və mən özüm də belə xarakterdən real insanam. Ona görə də belə bir adamla çətinliyim ola bilməsi haqqında heç düşünmədim. Sayman bəy, bəs xanımınıza evlilik təklifini eləyəndə şairanə mi düşündünüz? Yəni, xüsusi bir təklif edim, yoxsa sadəcə real mənimlə evlənərsəm mi? Valla doğrusu elə bu veriliş səbəb oldu bir o zamanları yadıma salıb. Nostalji hisslər yaşadınız. Əslində o dövr mənim üçün çox gərgin bir dövr idi. Yəni siyasi baxımından elə bir durumdaydım ki, ən o əhəmiyyətli, kritik bir dövrümü yaşayırdım. Doğrusu nə edəcəyimi o qədər də bilmirdim, nə olacaq. Çox böyük sual idi. Yəni 24 saat ona fikirləşirdim ki, nə olacaq. Və belə bir məsələ də qabağa gələndə mən indi fikirləşirəm ki, bəlkə də doğrudan da bu alın yazı deyilən şey həqiqətdir. Seçilmiş insanlar var bəlkə, seçilmiş hadisələr var. Fəlsəfədə də cəbir və ixtiyar məsələsi var. Daha hansı bir şeylər sənin öz boynuvadır. Nəsə bir şeylər də var ki, sənin boynuva yüklənilir. Yəni, seçim özəlində də var, özəldə olmayanlar da var. Mən belə düşünürəm ki, Elizə xanım mənim evliliyim bir növ mənim seçimim deyildi.
təbiyyətin seçimi idi. Və mən də öz xahişimi, təklifimi etdim. Elzi xanım da fikirlərini elədi və razılaşdı. Mən deyərdim ki, mənim Elzi xanımla evlənməyimdə daha çox mənim doğru seçimimin əhəmiyyəti var. Bilirsiniz, ailə xoşbəxtliyini təkcə sevgi təmin etmir. Sevgi pul kimidir. Xoşbəxtliyi daim edə bilər, sağlamlığı daim edə bilər, amma sağlamlıq gətirmir. Ailənin xoşbəxtliyini doğru seçim təmin edə bilir. Ona görə ki, onun arxasında nə dayanır? Onun arxasında eyni səviyyədən olmalısınız siz həyat yoldaşınızla. Ən azından o əhəmiyyətli mövzularda bir-birinizlə dil tapa bilməlisiniz. Mən belə düşünürəm. Siyasi məsələlərdə, ictimai məsələlərdə, ailə məsələlərində. Düzdür, insanlar həmişə belədir ki, o incə məsələlərdə hamısı bir-birinlə yəni fikir ayrılıqları ola bilər. Amma biz o həyatın, o külliyyatında mən deyərdim ki, eyni yolun yolcusuyuq, eyni səviyyənin adamlarıyıq. Həyat bir növ doğru seçimlər əsasında qurulur. Çünki sevgilər bilirsiniz, deyir ki, o Sartre'in bir sözü var, deyir ki, evlənmədən qabaq iki gözü var, evlənəndən sonra birini bağla. Geçen sözdür. İndi evlənəndən qabaq doğrudan da gələk iki gözü açasan. Amma sevgi bilərdir ki, iki gözü də bağlayırsan. Və o geçen bir söz var, deyir ki, sevgi iki gözü də bağlayırsan, evlənəndən sonra birini açırsan. Yəni, mən onu tam tərsini elədim. Mən birinci seçdim, sonra sevdim. Səbəb var. Bilirsiniz, Mevlana demişkən, sevgi onsuz da insanların hamısının ürəyində var. Kimisə onu pul kimi yanlış yerdə kullanır, kimisə doğru yerdə. Kimisə başa düşür ki, aşiqdir, kimisə başa düşmür ürənə qədər aşiqdir. Mən doğru seçdim və sonra da ailəm naminə, Elzi xanımın öz gözəl xüsusiyyətləri naminə sevdim və o məndən əl çəkə bilmədim yəni, belə deyim. Yəni, həmişə fikirləşdim ki, mənim üçün bir əsillik var orada, bir kök var ailəmdə. Bir də Sayman bəyin elə sözünə qüvvət kimi mən bir şey istəyirəm əlavə eləyəm, bütün yerinə düşür. O sevginin təbiətinin təhlilinə baxanda baxıb görürük ki, görün nə qədər orada müxtəlif növ o sevginin təbiətləri var. O baxımdan o demək deyil ki, biz görürük ki, bu cəmiyyətimizdə real hadisələrin şahidi olaraq ki, nə qədər illərlə bir-birini sevən insanlar gəlib bir arada yaşayanda görürsünüz, yaşaya bilmirlər. Yəni, o insan özüdür ki, sevgini görür, yaradır öz həyat yoldaşında, öz evində, gündəlik bir yerdə olduqları zaman uşağında. Əgərləri o kişi özünün kişinin daxilində sevgisi varsa, o sevgisinin təbiəti müxtəlif çalarlar tapa bilirsə, o ona hər gün müxtəlif formada edə bilir ki, tətbiq eləsin. Yəni, bu günləri bir gözlə, bir sevgi gözü ilə gördüyü yoldaşını səhər tamam başqa bir gözlə, yəni o sevginin başqa bir təbiəti ilə onu başqa cür görə bilir. Yəni o insanın özündə o sevgi hissləri, sevginin təbiəti insanın özündədir. Yəni o onu yarada bilir, inkişaf elətdirə bilir və qol budaq atdıra bilir. Bax, o baxımdan mən qeyd eləyərdim ki, bizim o ağılla bəlkə də daha çox düşünülmüş və bizim bir yerdə yaşamaq yolumuz birdir. Bu təbiətdən belə gəldi, ya elə bizim özümüzün istəyimizdən yarandı. Amma bunun inkişaf məsələsi, yəni o insanın özündə və o təvəzzükarlıqdan uzaq olmasın mənim özümdə. Yəni bu məndə, səndə məsələsi deyil, şəxsiyyətin özündəki o sevgi təbiətinin gözəl, nə qədər ətraflı, nə qədər qol budaqlı olmasından irəli gəlir. Söz ki, sevgidən düşdəsində mən çox istərdim Sayman bəy sevgi şeirlərindən bəlkə desin. Siz bir qəzəl oxuyum, hər halda mən bir qəzəl burada hazırlamışdım. Məni dindirmə ki, diləm başa baş, vətənim boydan iskiləm başa baş. Babəkəm ki, kəsilmiş əl əyağım, mən araz boyda məftiləm. Başa baş. Mənə bir əl verin ki, bəlkə durub, xalqımın gözyaşın siləm başa baş. İqrə bismilləzi xələq deyənəm, vəhdətin həbli qəndiləm başa baş. Zamanam ki,
səpilmişəm məkana. Mən günəm, mən ayam, iləm başa baş. Məni dərk etməyə çalışma gülüm, dünya mətnində təviləm başa baş. Mən şəhidlər məzarının gülüyəm, qəbir üstə qərənfiləm başa baş. Ölürəm ki, yenə gələm həyata, sevirəm ki, nəsə biləm başa baş. Baxmayın, daldalanmışam özümə, susmuşam, yoxsa bülbüləm başa baş. Əslində, mən daha pozitiv şeir gözləyirdim, yəni niskilli, kədərli şeir gözləmirdim. Qəzəldə o var. Xanınıza şeir həsrləmisiniz? Dediniz, xanım, indi sevgidən çox yazmırsınız, amma... Yox, xanıma şeir həsrləməmişəm. Amma xanımın sevgini elə güzəl şərh elədi ki, o şeir... Xanıma şeir həsrləməmişəm nə mənada? Mən yadıma gəlir, biz evlənməyə yaxın bir şeir yazmaq istədim Elizaya ki, sərbəst bir şeir idi. Ki orada nə çəkdiyimi, necə gəldiyimi, necə evləndiyimi yazdım. Sonra nə qədər yazdım, gördüm ki, kələmələrlə ifadə etmək biraz doğru olmadı, çıxmadı. Hətta sevgidən də danışanda sevgi bir bəhanə olur ki, nə isə orada tənqid edim, nə isə danışırım, nə isə çatdırım. Bilmirəm, məndə də belədir. Yəni, mənim yaradıcılığım sırf aşıqana bir yaradıcılıq deyil. Elizə xanım, olur ki, gözləyəsiz Sayman bəydən bir sevgi şeiri sizə aid həsr eləsin. Olma, elə bir... Yox, sevgi şeirin deməzdim, amma ümumiyyətlə biz, bilirsiniz, ailə odur ki, insanlar əslində eyni yolda olan insanlar. Əqidəcə deyir, qardaşım mənə doğma deyil, amma əqidədaşım mənə daha doğmadır. O baxımdan ailə özü də təbiətində o insanlar ki, bir-birinə doğmadılar, ya təbiət olar, həqiqətən gətirir, birləşdirir, ya da insanlar bir-birinə o cür yaxınlaşır. Yəni, bu zərurətdən doğur. Və həmişə Sayman mənlə bu ailədə istər-istəməz bu barədə söhbət düşür. Onda həmişə deyir ki, Eliza, bilirsən, mən ümumiyyətlə sənlə evliliyimi heç bura gəlməmişdən öncə görmüşdüm yuxumda. Yəni, yuxularımda bu evliliyimizi görmüşdüm. Bu həyatımı görmüşdüm. Doğrudan da görmüşdüm. Mən yuxuda gördüm ki, gəlmişəm, evlənmişəm Bakıda falan. Durdum, anama danışdım. Anam dedi, nə danışırsan? Gözümdən o tərəfə gedə bilməzsən sən və s. Çünki mən ümumiyyətlə ailədə və qohumlar içində ən sevimli uşaq idim. Və anam da heç yuxusunda da görməzdi ki, bir gün belə olar. Hər halda mən görəm ki, yuxuda gördüklərim bir bə bir həyata keçdi. Ona görə deyirəm, doğrudan da alın yazı, bəzən mənim üçün... Təbiət o mesajı artıq sizə yuxuda. Mən doğrudan da indi qaydaq o söhb, mən sevgi şairi deyiləm. Yox, bilirsiniz, istər-istəməz insan o hisslər şeirlə də ya sözlə də deyilən hamısının o axırı gedir nəyə, o hisslərə də bir şeiri oxuyursansa oradakı o sözlərin sənə təsir etməsidir. Bax, elə əslində o deyəndə ki, mən bu evliliyimizi, mən sənlə evlənməyimi, bir ailə qurmağımı yuxumda görmüşdüm. O mənim üçün doğrudan da ən belə böyük poemadan da uzun bəli, və bundan da dərin. Ha, bəli, də deyilər ki, kişilər gözləri ilə, qadınlar qulaqları ilə. O mənim üçün daha çox qiymətli şeirdir. Daha... Bəs olur ki, məsəl üçün, hansısa bir şeirlə qısqanasınız? Yenə mən qayıdıram məhəbbət şeirlərinə. Yox, bilirsiniz... Ümumiyyətlə qısqancılıq olur şairləri. Qısqancılıq... İndi hər kəs deyə bilər ki, mən qısqanc deyiləm. Bəlkə də ya o aparılan mövzu ilə bağlı olaraq. Amma ümumiyyətlə, Sayman bəy özü də etiraf edə bilər ki, mən o baxımdan qısqanc insan deyiləm. Və yenə də deyirəm, mən insan ilk dəfə görəndə insanı necə o portretin yaradıbsa və mən onu o cür sevdim. Yəni, sevgi, sevgi kimi yox. Yəni, qızların arzuladığı o sevgilər, sevgi nəğmələrində və yaxud sevgi nağıllarındakı o aşiqana hisslərlə yox. O, yəni, ağılla düşünülmüş və real həyatda olan bir Sayman kimi sevdim. Ona görə də mən onun sevgi şeirlərim, yenə dediyim kimi, daha çox öz fəaliyyətində, ictimai-siyasi fəaliyyətində
və o yuxularında gördüyü kimi qəbul elədim. O qız uşaqları adətən ataya daha yaxın ola bilmirəm ona görə nəyə görədirsə. Deyə zəhanı baxacaq, deyəcək ki, Rahab deyir ki, Saymanı çox istəyir, ancaq görürəm ki, həmişə atasını axtarır. Həmişə, Sayman da olsa qala bilmir. Hətta biz bir səfərə gedəndə o deyir ki, Rahab da arxacaq uşaq üçün. Yəni ki, o çox belə, bunu belə gəlir. Deməli, onun qızı Sibel. İndi 14 yaşı vardı təxmini. Deməli, o ata-qız münasibəti çox belə yaşayındı. Yəni gündə biz böyük bir yerdə olanda gün ərzində bəlkə bir 5 dəfə, 6 dəfə zəng eləyir evə, yoldaşını soruşur, qızınla danışır. Günlər bir günü biz deməli oturmuşduq bir tədbirdə. Deməli qızı zəng elədi ki, papa, darıxmışam sənin üçün. Bu da mən də darıxmışam. Bir də onu darıxmışsa min maşına gəl məni gör. Deyir axı mən uzağam. Falan beşməli, o şimdi neyse ki, atdı tədbiri, yəni mindi maşına, getdi qızını gördü, qayıtdı, gəldi tədbirə. Yəni deyir, o balaca uşaqdır, 2 yaşı var da, nə başa düşür ki, mən gələ bilmirəm uzaqda, yəni. O şimdi neyse, yoldaşınla da belə hər dəfə danışandan, hələ bir nişanlısından danışır. Geçən-geçən sözləyə deyir. Başı, ümumiyyətcə, o çox, ustanın sözü, vnimatsinli insandırlar, diqqətlidir. Yəni, ailəsindən başqa, yəni atası, anası, qardaşı, dostlarla da elədir. Ailədə hal-hazırda bir qız evladı böyüyür, Sibel. Bəli. Uşağın tərbiyəsi, onun üçün seçimlər, yəni dərnəklər filan indidən artıq lazımdır və siz tərbiyəsi ilə adətən ana həmişə məşğul olur. İstəyəm, bu arada danışaq. Bəli. Bilirsiniz, bax, çox maraqlı haldır ki, adətən uşaqlar deyirlər ki, bağçaya gedəndə ağlayır. Artıq Sibel 3 yaşı olan vaxtı, artıq 3 yaşını çox bir kildi keçirdib. 3 yaşı olanda ilk dəfə bağçaya gedəndə çox maraqlıdır ki, o çox sevinə-sevinə getdi. Və birinci, ikinci günlərdə hər gün qayıdıb evə gələndə səhər tezdən ana mən bağçaya getmək istəyirəm deyə özü könüllü şəkildə gedirdi. Qaldı onun tərbiyəsinə, sözsüz ki, bütün valideynlər kimi biz də istəyirik ki, evladımız cəmiyyətin ən layiqli şəxsiyyətlərinin yolun getmiş olsun, ən layiqli bir şəxsiyyət kimi formalaşsın. O baxımdan təbii ki, indi maşallah cəmiyyətimizdə də o qədər belə böyük imkanlar var. Bu imkanlardan biz də sözsüz ki, istəyirik ki, yararlanaq. O daha özü də aktiv uşaqdır, ümumiyyətlə aktiv uşaqdır. Hər şey, mən elə bir bayaqları onu qeyd elədim ki, bura gəlmiş olsa hər şeylə maraqlanacaq və hamısını da istəyəcək ki, bir baxım, özüm test edeyim, yəni ondan sonra nəyisə yerinə qoymaq olar. O baxımdan özü belə aktiv qızdır, atasına həddindən artıq çox bağlıdır, həddindən artıq, yəni mən deyərdim normadan da çox yuxarı səviyyədə. Atası ərköyünü böyütmür ki onu, yəni adətən valideynlər arasında. Məncə ərköyünü böyüyür uşaqdır. Sözlər, ən çox mübahisələr bu barədə. Ərköyünü böyüyür, amma çox ağıllı uşaqdır. Çox ağıllı uşaqdır. Yəni, bir dənə baxışla artıq bilir ki, nə etmək. Ha, o var və baxmayaraq ki, biz ona, bütün valideynlər kimi həddindən artıq onu çox sevirik. Amma mən həmişə öz prinsiplərimdə bunu birinci olaraq, birinci növbə olaraq tuturam ki, əzizim əzizdir, tərbiyəsi ondan da əzizdir. Mevlana deyir, tərbiyə məhəbbətdən qabaqdır. Ona görə ki, tərbiyə bir xalqı qurtara bilər hansısa bir xəstəlikdən. Amma məhəbbət çoxallıq sözü xəstəliyə çevirir. Sibelin adını mən özüm seçmişəm. Sibel adının mənası məni həmişə özünə cəlb edirdi. Sibel deməli, mən oxuduğum qədəri ilə buluddan ayrılmış yağış damlasıdır ki, küləklə də ora-bura gedir, nazlanır və hələ də yerə dəyməyib. Bunun mənası məni çox özünə cəlb elədi. Dedim ki, yəqin qızım olsa gələcəkdə adını Sibel qoyaram. O belə
ürəyimdə saxlamışdım. Düzdür, dostlarımın biri o adı məndən eşitdi, qaçdı məndən qabaq öz qızına qoydu. Çox maraqlıdır ki... Amma ona inat gəlmədi qızımın adı. Bilirsiniz, Sayman bəyin qeyd elədiyi yağış damcıları ki, qırılır, hələ yerə çatmır. Amma o, həmən qırılmış yağış damcılarına günəş şüası dəyir və ondan yaranır göy qurşağı. O yeddi rəngli göy qurşağı. Əslində, Sibilin belə deyək də, məcazi mənada mənası o yeddi rəngli göy qurşağı kimi də ifadə eləmək mümkün olar. Siz kimi yazdan mənə daha çox şairdən? Bəli, bayaq Sevgini ilə gözəl ifadə elədi ki. Bax, ona görə də biz ilə arzumuz budur ki, bütün valideynlər kimi, bütün uşaqlar üçün ki, bu arzu bütün tamam uşaqlara, o cümlədən də bizim Sibelimiz kimi, onların həyatları təbiətə bağlı olaraq o təbiətin rəngin özündə daşısın. Yəni, rəngarəng olsun, gözəl olsun. Valideynin arzusu bundan artıq nə ola bilər? Hələ kiçikdir, böyüdükcə, yəqin ki, bizim arzularımız da böyüyəcək. Mən də öz növbəmdə sizə ailə xoşbəxtliyinin belə uzun ömürlü davam etməsini arzulayıram və hər zaman belə dəstək olun bir-birinizə. Çox sağ olun ki, Sevgi Nalonda gəldiniz. Təşəkkür edirəm. Çox sağ olun, dəvət elədiniz. Çox sağ olun. Biz də sizin fəaliyyətinizə, sizin proqramınıza uzun ömür və xoş insanlarla bir təmasda olmaq arzulayırıq. Təşəkkür edirəm. Sağ olun.